Baş nazir Əl-Əsədov Dubay şəhərinə işgüzar səfəri çərçivəsində Birləşmiş Ərəb Əmirliklərinin vitse prezidenti və baş naziri Dubayın əmiri Şeyx Məhəmməd bin Rəşid Əl-Maktumla görüşüb. Görüşdə prezident İlham Əliyevin yanvarın 15-16-sında Birləşmiş Ərəb Əmirliklərinin işgüzar səfərinin münasibətlərin inkişafı baxımından rolu vurğulanıb. Dubayda keçirilən dünya hökumət sammitinin əhəmiyyəti qeyd edilib. Azərbaycanla Birləşmiş Ərəb Əmirlikləri arasında münasibətlərin inkişaf etdiyi diqqətə çatdırılıb. So many countries of the world's countries.